Sosyal şəbəkələrdə imişli sakini olduğunu bildirən şəxs video paylaşaraq bildirir ki, təsərrüfatında ev quşlarına mənşəyi bilinməyən xəstəlik düşüb. Xəstəlik nəticəsində ev quşlarının bir hissəsi tələf olub. Qalan yarısı isə ölümə üzrədir. Maraqlı odur ki, quşlar başlarını yelədərək fit çalırlar. Akət təsərrüfatı naziri. Bu imişlidə bu tüyoxlar musiqi oxuyur. Görən bu nədəndir? Bax, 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 fikir ver. Fikir ver, musiqi oxuyurlar. Amma bunun çağrısını bilən var bu ölkədə.